Bugün Elgiz'in doğum günüdür. Mən dostlarım adından, Elgiz'i seven sənət dostlarım adından da təbrik edirəm Elgiz'i. 21 yaşın olur. Doğum günün mübarək olsun. Hər zaman bax belə gözəl ad günləri qeyd eləyəsən. Bugün 21 yaşın olur, o gün olsun 31 yaşı, 41 yaşı ailənlə, qardaşlarınla. Mən bacından bir yerdə qeyd eləyəm. Bugün mən məhz Elgiz üçün Bərdəyə gəlmişəm. Elgizə demək istəmirəm, o bilir ki, mən onu nə qədər çox istəyirəm. Ad günün mübarək olsun, neçə belə illəri ailənlə qeyd eləyəsən. Çox sağ olun. Ad günün mübarək olsun. Mən yedizdirim. Bəli, yediz qarım. Ən əzizsən. Ad günün mübarək.